Azərbaycan müstəqillik əldə etdikdən sonra dünyanın müxtəlif kitabxanalarında Nəsimi irsini tədqiq etmək üçün geniş imkan yaranıb. İran, Türkiyə və Avropada aparılan araşdırmalar artıq bəhrəsini verir. Milli Elmlər Akademiyası Əlyazmalar İnstitutu tərəfindən böyük hürufi şairin Türkiyənin Ankara Milli Kitabxanasında saxlanılan iki nüsxə divanı əldə olunub. Onlardan biri 83, digəri 308 vərəqli ir həcmli əsərlərdir. Burada ilk dəfə şairin müxəmməslərinə rast gəlinir. Daha bir nüsxə İranın Məclis Kitabxanasından əldə edilib. Məlum olub ki, böyük şair bu əsərində Nəsimi, Hüseyni, Seyyid təxəllüsləri ilə yazıb. Əlyazmalar İnstitutunda dahi şairin iki dəyərli əlyazması da qorunur. Onlardan birincisi nəfis nəstəli xətlə köçürülən iri həcmli əsərdir. Burada Nəsiminin 200-ə qədər şeiri toplanıb. İkincisi 1700-ci ildə köçürülmüşdür. Onun da həcmi kifayət qədər iri həcmdədir, 160 vərəqdən ibarətdir. Burada da Nəsimin irsi xeyli dərəcədə öz əksini tapmışdır və bu iki, onu da demək istəyirəm ki, bu iki əlyazma eyni zamanda eseri məkanında olan Nəsimin bir sıra dəyərli əlyazmaları, o cümlədən Daşkənddə saxlanan əlyazması, Sankt-Peterburqda saxlanan əlyazmaları bir yerə toplandı. Əldə olunan yeni məlumatlar isə imkan verir ki, yarım əsr sonra Şərqin böyük mütəfəkkirlərindən İmadəddin Nəsiminin elmi tənqidi mətni yenidən hazırlansın. Milli Elmlər Akademiyası Əlyazmalar İnstitutunun mütəxəssisləri eyni zamanda dahi Azərbaycan şairinin ədəbi ardıcıllarını da sistemli şəkildə araşdırırlar. Onların arasında hürufi şairi Süruri də var. İndiyədək elmi ədəbiyyata onun ancaq bir neçə şeiri məlum idi. Sürurinin biz divanını əldə etmək üçün əvvəlcə üz tutduq Vatikana. Heydər Əliyev fondunun yardımı ilə Vatikandan bu əldə edildi. Biz bilirdik orada var. Və bu şairin biz Vatikandan əldə elədi və çox sevindik. Lakin bundan sonra axtarışlarımız davam elədi. Manisa və Süleymaniyyə kitabxanalarında da Sürürünün divanlarına rast gəldik. Əldə olunan növbəti əsərdə daha bir hürufi şairi, 16-cı əsrdə yaşamış Heyrətiyə aiddir. Ədəbiyyat nümunəsində Nəsiminin rədiflərinə həsr olunan nəzirələr yer alıb. İranın Məlik kitabxanasından əldə olunan şair Rəfiyin Bəşarat əsəri də diqqət çəkir. Hər üç ədib Nəsimi ardıcıllarıdır. Artıq aşkar olunan nüsxələrin müqayisəli mətni tərtib edilib. Bütün bunlar isə imkan verir ki, orta əsr Azərbaycan ədəbiyyatı haqqında daha dolğun məlumat əldə edək. Bununla həm də dahi hürufi şairin irsi yaşadılır. Şərqin böyük mütəfəkkirinin xatirəsinin əbədiləşdirilməsi və təbliğində Heydər Əliyev fondunun rolu böyükdür. Sentyabrın 27-sindən 30-una dək Azərbaycanda ilk dəfə keçiriləcək Nəsimi, Şeir, İncəsənət və Mənəviyyat Festivalı elə bu amala xidmət edir. Artıq festivalın məşqlərinə başlanılıb. Festivalın proqramı geniş miqyaslı tədbirlərlə zəngindir. Proqram müxtəlif sənət növləri və bilik sahələrini əhatə edir. 4 günlük festival şairin doğulduğu Şamaxıda start götürəcək. Şamaxının Meysəri kəndində Həssas Dəb adı altında beynəlxalq etik dizayn məntəqəsi açılacaq. Heydər Əliyev mərkəzində keçiriləcək rəsmi açılış günü Nəsiminin şeirləri təqdim olunacaq, muğamlardan parçalar səslənəcək. Burada təşkil ediləcək konsertdə Azərbaycan əsilli tanınmış Britaniyalı müğənni Sami Yusuf da çıxış edəcək. Paytaxtın müxtəlif məkanlarında, eləcə də Abşeronda zəngin tədbirlər təşkil olunacaq. Bundan başqa, içəri şəhərin valehedici cazibəsi ilə incəsənətin qovuşması qonaqları qədim Bakıya səyahət etdirəcək. Festivalın 4-cü günü Bakının Qala qəsəbəsində açılan divar İctimai İncəsənət layihəsinin təqdimatı olacaq. Festivalın sonunda söz ədəbi layihəsi çərçivəsində İmadəddin Nəsiminin xatirəsinə həsr olunan şeir müsabiqəsinin qalibləri mükafatlandırılacaq. Günel Feyzullayeva, Fərhad Quliyev, Lalə Məmmədova, xəbərlər.